Formula 1 üzrə Azərbaycan Grand Prix'sinə hazırlıqla bağlı bəzi avtobusların hərəkət sxemi dəyişdirilir. Bu barədə Bakı Nəqliyyat Agentliyi məlumat yayıb. Bildirilib ki, yarışa hazırlıq işləri ilə əlaqədar tədbiq edilən məhdudiyyətlər səbəbindən 6, 10, 53, 77 və 205 nömrəli müntəzəm marşrutların hərəkət sxemi müvəqqəti dəyişdirilir. Qeyd olunan müntəzəm marşrut xətti üzrə avtobusların hərəkət sxemi Azərbaycan prospekti, Əhməd Cavad küçəsi, Bünyad Sərdarov küçəsi ilə təşkil ediləcək.